Sabunçu rayonu Zabrat yolu yağış yağan kimi okeana çevrilir. Avtosferas haber verir ki, bu barədə izleyiciler tərəfindən qaynar xəttə şikayet daxil olub. Sakinler yolda kanalizasiya sisteminin düzgün işlemediğini və əraziyə yağış yağan kimi yolların gölməçəyə çevrildiğini iddia edirlər. Belə olduğu halda sakinler, piyadalar və sürücülər yoldan istifadə etməkdə çətinlik çəkirlər. Görüntülərdən də müşahidə etmək mümkündür ki, sakinlerin iddia kimi səsləndirdikləri problem acı reallıqdır. Vətəndaşlar aidiyyatı qurumlardan məsələ ilə bağlı tədbir görülməsini xahiş edirlər. Nərmin Əkbər, Avtosferas. Navimax, sevdikləriniz daim yanınızda.